Смотрите, какой интересный груз ребятки тащат. А? Пушки? Это что это за пушки такие? Rusiya ordusu Ukraynada ötən əsrin 40-cı 50-ci illərində istehsal olunan artilleriya qurğularından istifadə edir. Telegram kanallarında Ufa şəhərində cəbhəyə göndərilməyə hazırlaşan kolonun görüntüləri yayılıb. Qeyd edək ki, bir qədər əvvəl işğalçı ordunun 60-cı illərində istehsal olan tanklarından istifadə etdiyi məlum olmuşdu. Смотрите, какой интересный груз ребятки тащат. А? Пушки? Это что это за пушки такие? С какого века? У машин сколько? Прикол. Вон их сколько. Под сопровождением? Вся фигня. Прикол. Денег взяли? Вот так-то. Впереди СИМ. Сейчас 400 на часа. Я в Уфе на выгрузке. Утречком.